Aydın müəllim, dediniz Amerika ilə niyə müqayisə edirik? Hər bir Çox maraqlıdır ki, misal üçün pensiya yaşı aşağı salınanda, yuxarı qaldırılanda nədənsə Amerika ilə İsveçrə ilə müqayisə edirik. Amma maaş məsələsinə gələndə hakimiyyət nümayəndələri deyir ki, yox, biz bax bir şey. İndi bax hər birimizin qohumu var, əqrəbası var. Elə adamlar var, Üzeyir müəllim, inanın ki, bax mənə xahiş edir ki, siz o idarə müəssisə rəhbərinə deyin ki, mənim 65 yaşım var, qoy bir ildə işləyim. Sonra deyir, mənim 66 yaşım var, bir ildə işləyim. Niyə? İşləmək istəyir də. Yox. Özündə deyir, yox. Yox, aydın müəllim, o enerji zətən hamısı. Gəl belə də, biraz belə... Biraz səmim olar burada. Mən evdə deyir, evdə deyir darıxacaq. Yox, mənim enerjim var. O sizdən qorxur. Yox, qorxmur. Aydın müəllim, üzr istəyir, mən fikrimi tamam. O sizdən qorxur, aydın müəllim. Deyə bilmir ki, iqtidar nümayəndəsi yap. Deyə bilmir ki, ay iqtidar, ay yap. Mənə çıxacaq, 300 manat verirsin, amma bununla nətər dolanım. Qoy bari bir ildə işləyim, problemlərim əlləyim. İşləyəndə biraz artıq alır. Baxın, bugünlərdə isə qəmbər pensiyaya çıxır. Prezidentin səlahiyyətlərini icra edir. Uzun müddət də bu proseslərin içərisindədir və istiqlalçı millət vəkilidir. Mən dəfələrlə parlamentdə olanda qaldırmışdım ki, bu 95-ci ildə millət vəkili görəvi tutmuş adamların pensiyasını verin. Vermədilər onların pensiyasını. 95-dən hesabladılar. Ay başıza dönüm, biz 91-dən müstəqil olmuşuq. Ay aydın məlum, ay hörmətli iqtidar nümayəndələri. 91-dən müstəqil olmuşuq biz. Biz müstəqil olduğumuz müddətdə bu adamlar deputatlıq ediblər, millət vəkilliyi ediblər, bunlar qanunverici bazanı təşkil ediblər və s. və s. əsasını yaradır. Və bu adamlar pensiya ala bilmir. Mən demirəm, ona əlahiddə qaydada bir pensiya. Mən deyirəm ki, onun deputatlıq səlahiyyəti və onun kimi 90-95-ci ildə millət vəkil olmuşların səlahiyyətləri, siz kolxozçunun səlahiyyətlərini tanıyırsınız. Siz sosialist əməyi qəhrəmanının səlahiyyətlərini, mən dəfələrlə bilirəm, sosialist əməyi qəhrəmanına sovet dönəmində yaxşı işlədiyinə və sosialist əməyi qəhrəman olduğuna görə hansı pensiya təminatı verilir? Siz ölkənin müstəqilinə səs vermiş adamlara siz pensiya təminatı vermək istəmirsiniz. Niyə? Bu qərəzdimi? Yoxsa bu yanaşmanı prezidentə çatdırmırsınızmı? Yoxsa prezident də bilir, deyir ki, bu elə belə olmalıdır. Nədir bunun səbəbi? Bunu bilmək lazımdır axı. Bu adamlar millət vəkil olublar.